İyunun ilk həftəsində Tovuzda iki nəfər ilan sancıb. Onlardan biri ilan zəhəri əleyhinə vaksin vurularaq evə buraxılıb. Rayonun Vahidli kənd sakini 12 yaşlı Şəhanə Nəsibova isə həyatda olarkən qum altdan çıxan gürzə onun dabanından sancıb. Yaxınları tərəfindən dərhal Tovuz Mərkəz Rayon Xəstəxanasına yerləşdirilən az yaşlı ilanın torpaq rəngində olduğundan onu görmədiyini deyir. İsti yay günlərində əkin sahələrində kolluq ərazilərdə rast gəlinən bu cür sürünənlər əslində olduqca təhlükəlidir. Yerli sakinlər sürünənlərin su hövzələrinə yaxın ərazilərdə də gördüklərini bildirirlər. Həkimlər isə ilan vurma halı baş verən zaman dərhal həkimə müraciət edilməsini vacib sayırlar. Şəmistan Fikrətli, Kamran Əskiparalı, Rüfət Tağıyev, Dünya TV.